Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun, istəkli televiziya tamaşaçılarımız, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bizi xarici ölkələrdən izləyən soydaşlarımız. Mən Azərbaycanlıya milli bilik yarışması yenidən görüşünüzə gəlib. Gənclərimiz Azərbaycan haqqında bilikləri ilə silahlanaraq bugün də bu meydandadırlar. Bugün də həmişə olduğu kimi intellektuallarımız qalib olmaq üçün bilik savaşına çıxacaqlar. Onlar hər yarışmada olduğu kimi 10 nəfərdir. Qalib isə təbii olaraq 1 nəfər olacaq. Olacaqmı? Bunu oyunun sonunda görəcəyik. Hələlik isə gəlin qalib adına namizədlərlə tanış olaq. Beləliklə, tanışlıq. Pərvin Əhmədli. Əli Cəfərov. Nargilə Əzimova. Elməddin Nuriyev Amil Zəfər Quliyev Rəşid Behbudov Mütubə Əhmədli Sərxan Nurlu Məryəm Abdullayeva Və Tural Yunisli İntellektuallarımızla tanış olduq. Sırada isə əziz tamaşaçılar, təşəkkürlərimiz var və mən ilk olaraq Əlbəttə ki, yarışmamızın biribaşa təşəbbüskarı olan Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var.
Və yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. Təşəkkürlərimiz də bitdi. İndi isə əziz iştirakçılar, mən sizə oyunumuzun qaydaları haqqında məlumat vermək istəyirəm. Bizim yarışmamız bildiyiniz kimi 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından. Oyun zamanı mən hər turun şərtləri haqqında məlumat verəcəm, amma ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Qaydalarımız belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Və yalnız və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa o cavab vermək hüququ qazanır. Düzgün cavab verirsə iştirakçı bura dəvət olunacaq və biz artıq yarışmamıza keçəcək. Şərtlər aydındırsa, gəlin keçək seçim turumuza və diqqətli olun, seçim sualı səslənir. Bu rayon Kiçik Qafqazın şimal-şərq ətəklərində və Qarabağ düzündə yerləşir. Əvvəlki adı Mirbəşir olan bu inzibati rayon hansıdır? Vaxt getdi. Tural Yunisli birinci olub. Tural, buyurun sizin cavabınız. Bu mənim özümün oradan olduğum Tərtər rayonudur. Bəli, bu Tərtər rayonudur, düzdür. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Tural Yunislidir. Tural, buyurun. Tural, xoş gördük. Xoş gördük. Uğurlar arzulayırıq sizə. Çox sağ olun. Və gəlin əvvəlcə sizinlə tanış olaq. Buyurun, özünüz haqqında qısaca olaraq məlumat. Mən Yunislidir Tural, Tərtər rayonunda anadan olmuşam. Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasının beynəlxalq münasibətlər ixtisasında təhsil alıram. Maraqlarım əsasən futbol, kitab oxumaq, musiqi dinləməkdir. Neçəci kursda? Birinci kurs. Birinci kursda. Bəli. Gələcəkdə siz kim olmaq istəyirsiniz? Səfir olmaq istəyirəm. Səfir? Bəli. Birbaşa? Xeyr, ilk öncə səfirlikdə, xarici işlər nazirliyində sonra. Aydındır. Əsl diplomat kimi. Bəli. Sizə bu istiqamətlərdə də uğurlar arzulayırıq və Tural, oyun turumuz haqqında sizə məlumat vermək istəyirəm. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Hər mövzuda 3 sual var və 9 suala cavab verməli olacaqsınız. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz. Bugün tamaşaçılarımızın sayı da çoxdur, maşallah. Və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Şərtlər aydındırsa. Bəli. Buyurun. Coğrafiyadan başlamaq istəyirəm. Coğrafiyadan? Bəli. Tural coğrafiyanı seçdi və biz Turalla coğrafiya mövzusunda oyunumuza başlayırıq. Tural, Respublikamızda ən yüksək palçıq vulkanı hansıdır? Vaxt getsin. Bəli. Vaxt getdi. Ən yüksək palçıq vulkanı. Dayandıraq. Dəndiraq? Bəli. Dəndiraq. Torağay. Onun? 400 metr. Təxminən 400 metr. Torağaydı, düzdür. Növbəti sual duraq. Samur Dəvəçi Şabran ovalığında hansı iqlim tipi hakimdir? Vaxt getsin. Getsin. Vaxt getdi. Samur dəvəçi ovalığında yayı isti və quraq, qışı mülayim keçən yarım səhra quru çöl iqlimi. Yarım səhra və quru çöl. Tamamilə doğrudur. Və üçüncü sual coğrafiyadan. Quru subtropik, heyva, nar, meyvəçilik üzrə ixtisaslaşmış iqtisadi coğrafi rayon hansıdır? Vaxt getdi. Trafik meyvəçiliyi üzrə ixtisaslaşmış coğrafiya. Vaxt onsuz da bitdi. Buyurun. Səhv etmirəmsə,
Aran İqtisad Coğrafi rayonu. Səhv etmirsiniz, bu Arandır, düzdür. Köməksiz, Tural, çox asanlıqla coğrafiya mövzusunu başa vurduk. Və mövzunu dəyişməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat, olsun. Tural dil və ədəbiyyatı seçdi və biz Turalın dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Kür qırağının əcəb seyrəngahı var. Yaşılbaş sonası hayf ki yoxdur. Molla Pənah Vaqifdən bir sitatdır. Bu misralarda ara sözlərin hansı mənan örü işlənmişdir? Vaxt getdi. Ara sözlərin. Bəli. Bu misralarda ara sözlərin hansı mənan örü işlənmişdir? Asan sualdır, eləmi? Zala baxmıyorlar. Kür qırağının əcəb seyrəngahı var. Yaşılbaş sonası hayf ki yoxdur. Təəssüf bildirən. Hansıdır ara söz bunda? Hayf ki. O da nəyi bildirir? Təəssüf. Təbii ki, təəssüf bildirən. Üzdür. Növbəti sual. Nit zamanı danışığın intonasiyasına, ritminə uyğun olaraq əl-qol hərəkətlərindən istifadə olunur. Bu hərəkətlər nitkin təsirini artırır, dinləyicinin diqqətini cəmləşdirir və onu yorulmağa qoymur. Bəs bu əl-qol hərəkətlərinə nə deyilir? Vaxt geçsin. Mimika üzərə, jest. Jest. Mimika dediniz əvvəl. Mimika o nə deməkdir? Üz hərəkətləri. Üz hərəkətləri. Bu isə jestlərdir, jestdir, düzdür. Və üçüncü sual. Nizami Gəncəvi hansı poemasını marahı hakimi Əlaəddin Körpə Arslana həsr etmişdi? Vaxt getdi. Məşhur payım. Zala kimi? Belə gözləyin, 20 saniyə vaxtımızı düşünün. Nizami Gəncəvinin neçə dənə payaması var? Payamaların biri, payamaların birinin birindən söhbət gedir. Kömək istəsən? İstəyin. Kömək istəyir. Bəlkə xanımlara imkan verək, onlara cavab versinlər. Məndə gəlir. Asan sualdır əslində, yəni onu... Problem yoxdur, kimi sizə cavab versin. Hə? Buyurun. Dünya Əhmədova, Azərbaycan Dillər Universiteti, Filologiya və Jurnalistika Fakültəsi. Mən fikirləşirəm ki, bu sualın cavabı Sirlər Xəzinəsidir. Sirlər Xəzinəsi deyildi. Məncə səhv deyir. Sizcə səhv. Siz özünüz cavab vermək istəmirsiniz? Yəni? Auditoriya. Hə? Yenə kömək. Buyurun. Məmmədov Hikmət, Dövlət Dərəkliyi Akademiyası. Birinci kurs məncə bu, 7 gözəl payamasıdır. 7 gözəl payaması deyildi. Məncə düz götürək. 7 gözəl. Bəli, bu 7 gözəldir. Belə, Tural, dil və ədəbiyyat mövzusu bitdi və yenə mövzunu dəyişməliyik. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Bəli. Tural Yunisli tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Xaçmaz rayonunda Sərkərtəpə, Qazax rayonunda Baba Dərviş və Naxçıvan yaxınlığında 1-ci Kültəpə hansı dövrə aid insan məskənləri və abidələridir? Vaxt getməsin, Tunç dövrünə aid. Tunç dövrü, erkən Tunç dövrü, amma qəbul edirəm, düzdür. Növbəti sual. İbrahim İbn Mərzban hansı dövlətin sonuncu hökumdarı olub? Vaxt getdi. İbrahim İbn Mərzban hansı dövlətin sonuncu hökumdarı olub? Çox asan sual. Tural. Salarilər dövlətin. Deməli cavabınız? Salarilər. Səvarilər dövləti. Tamamilə doğrudur. Və növbəti sual, üçüncü, bu əslində 9-cu sualdır. Sual belədir. 1898-ci ildə Zeynəb Paşanın başçılığı ilə Təbrizdə qadınların etiraz çıxışları nəyə qarşı idi? Vaxt getməsən, taxıl möhtəkirliyinə qarşı, taxıl möhtəkirliyisi, yəni belə deyim, taxıl baha idi.
Taxıl baha idi. Taxıl möhtəkirliyi. Taxıl isə çörək deməkdir. Buna görə də qadınlar üsyan qaldırmışlar. Təbrik edirəm siz, finaldasınız. Tural, təbrik edirəm siz, finaldasınız. Finalda uğurlar sizə arzulayırıq. Buyurun, çox sağ olun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Bu rayon şimaldan Rusiya Federasiyası ilə, qərbdən Qusar və Quba rayonları ilə, cənubdan Şabran rayonu ilə, şərqdən isə Xəzər dənizi ilə həmsərhəddir. Bu inzibati rayon hansıdır? Vaxt getdi. Amil Cəfər Quliyev birinci olub. Amil Xaçmaz rayonu. Xaçmaz rayonu. Bu çətin sual idi, Amil, eləmi? Məncə. Zarafat edirəm. Bu Xaçmaz rayonudur, düzdür. Əziz tamaşaçılar, yarışmamızın növbəti iştirakçısı Amil Cəfər Quliyevdir. Amil, buyurun. Amir, xoş gördük. Xoş gördük. Necəsiz? Yaxşıyım, sağ olun. Siz necəsiz? Mən də yaxşı. Həyəcanlanırsınız yoxsa? Yes. Biraz. Yəni norma çərçivəsində. Sizə uğurlar arzulayırıq. Çox sağ olun. Və gəlin tanış olaq sizlə. Mən Cəfər Quliyev Amil, 2000-ci ildə Gəncə şəhərində anadan olmuşam. 2017-ci ildə Gəncə şəhəri Aşıq Ələsgər adlı 36 saylı tam orta məktəb bitirmişəm və 2017-ci ildə qəbul imtahanında 695 bal toplamışam. Seçmi Dövlət İdarəçisi Akademiyasının hüquqşünaslıq ixtisası olub və hal-hazırda Dövlət İdarəçisi Akademiyasının siyasi idarəetmə fakültəsinin birinci kurs tələbəsiyəm. Siz prezidentə görüşürsünüz, yoxsa? Bəli. Amil, sizə bir də uğurlar. Oyun turumuz haqqında məlumatınız var yəqin Bəli. Ki. Elə isə gəlin birbaşa mövzu seçiminə keçək, buyurun. Dil və ədəbiyyat. Olsun. Amil dil və ədəbiyyatı seçdi və biz Amil ilə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Ayağı səkil qoyun, başında kəkil qoyun. Gün batar, axşam olar, arxaca çəkil qoyun. Bu nümunə şifahi xalq ədəbiyyatının hansı janrına aiddir? Vaxt getməsin, bu nümunə sayıcı sözlərinə aiddir. Düzdür. Növbəti sual. Başqasının nitqi eyni ilə deyil, dəyişilmiş şəkildə, lakin məzmunu saxlanmaqla verilsə, buna nə deyilir? Vaxt getsin. Getsin. Vaxt getdi. Vaxtı saxlayaq. Saxlayaq. Həmin nitq ümumiyyətdə sitat adlanır və bu vasitəli nitq vasitəsi ilə verilir. Vasitəli nitq. Tamamilə doğru. Və üçüncü sual. Bu əsər 1946-cı ildə yazılmışdı. Mövzusu şəhər həyatından alınmışdı. Əsərdə Cənubi Azərbaycanla bağlı massivlər milli bütövlük düşüncəsini oxucuya çatdırır. Əsərin əsas qəhrəmanı yazıçı Kərimzadə obrazıdır. Müəllifi Mircəlal olan bu və avtobioqrafik xarakter daşıyan bu roman hansıdır? Vaxt getməsin, bu Yaşıdlarım romanıdır. Bəli, bu Yaşıdlarım romanıdır. Belə, Amil, çox yüksək sürətlə dil və ədəbiyyatı bitirdiniz və mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Amil tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Tarixlə aranız yaxşı olmalı. Bəli. Sual belədir. 9-11-ci əsrlərdə bu şəhərdə Sacı və Salari hökmdarlarının sarayı, hərbi qüvvələri yerləşirdi. Şəhərin ən gür yeri olan Bazar meydanında Cümə məscidi ucalırdı. Paytaxt şəhəri olan və möhtəşəm qala divarları ilə əhatə edilən bu şəhər hansıdır? Vaxt getsin. Vaxt getdi. Paytaxt şəhəri olan, yəni Sacı və Salari dövlətlərinin paytaxt şəhəri olan mənasında bu sualda Ərdəbil şəhəri o zaman. Düzdür. 20 saniyə ərzində niyə fikirləşirdiniz?
Və növbəti sual. Nadir Şah bu bəylərbəylikləri Azərbaycan adı altında birləşdirərək vahid inzibati region yaratdı. Haqqında danışdığımız bu bəylərbəyliklər hansılardır? Vaxt keçməsin, Çuxursəhət, Şirvan, Qarabağ və Təbrizə daxil olmaqla Cənubi Azərbaycan torpaqlarını əhatə edən Cənubi bəylərbəylik, yəni Təbriz bəylərbəyliyi deyə bilərik. Tamamilə doğrudur. Şirvan, Qarabağ, Çuxursəhət və Təbriz. Və üçüncü sual. 1907-ci ilin mayında Gəncədə yaradılan müdafiə təşkilatına kim rəhbərlik edirdi? Vaxt keçməsin, İsmail Xan Ziyadxanov. Mənim tamamilə doğrudur deməkdən başqa bir yolum yoxdur. Vəziyyət yaxşıdır, Amir. Qarşıda 3 sual sizi gözləyir və 2 köməkiniz var. Lazım olsalar, təbii ki. Və 3-cü mövzu. Əslində, 2 mövzu arasındayım. Mədəniyyət və incəsənət və yaxud ümumi mövzu. Aha. Hansını seçsəm deyə düşünürəm. Olsun ümumi mövzu. Ümumi? Ümumi mövzu. Olsun. Amil ümumi mövzunu seçdi və biz Amillə ümumi mövzuda oyunumuzu davam etdiririk. Amma sizə deyim ki, mədəniyyət və incəsənət də gözəl mövzudur, maraqlı. Yəni, sadəcə olaraq, deyim, seçmir onun mövzunu ona görə. Mən həmişə tərəfdaram ki, o mövzunu seçsinlər. Sual belədir. Məşğur xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin yaşayış evində indi nə yerləşir? Vaxt getsin. Vaxt getdi. İndi deyəndə çoxdan, yəni neçə 10 minliklər 10 minliklərdir orada məhz bu şəhərin mərkəzində. Siz yəni salın Tağıyevin sarayı harada yerləşir. Buyurun, Amil, cavabınız var. Köməkdən istifadə eləmək istəyirəm. Yoxşu, köməkdən istifadə eləmək istəyirəm. Buyursun. Kim? Hikmət. Hikmət, buyurun, Hikmət. Məmmədov Hikmət, Azərbaycan Dövlət Dərəçiliyi Akademiyası, 1-ci kurs. Mənim fikrimcə bu, Azərbaycan Milli Tarix Müzeyidir. Hikmət deyir ki, bu, Azərbaycan Milli, əslində, yəqin, Milli Azərbaycan Tarix Muzeyi demək istəyir ki, bu muzey yerləşir bu binada. Razılaşırsınız? Qəbul edir. Qəbul edirsiniz. Amil, dərs oxumaqdan vaxtınız məhduddur. Amma Azərbaycan elə, Azərbaycana aid olan daha doğrusu, elə yerləri, elə binalar, muzeylər var ki, onları mütləq ziyarət eləmək lazımdır və onların haqqında məlumat almaq lazımdır. Bu, Milli Azərbaycan Tarix Muzeyidir. Düzdür. Orada həm Tarix Muzeyi, həm də Tağıyevin Ev Muzeyi yerləşir ikinci mərtəbədə. Növbəti sual. Onlar qədim zamanlarda və orta əsrlərdə göy cisimlərinin vəziyyət və hərəkətlərini öyrənirdilər. Göy cisimlərin vəziyyətinə əsasən gələcəkdən xəbər verən bu şəxslər peşə sahibləri necə adlanırdı? Vaxt getsin. Vaxt getdi. Ulduzlardan xəbər verirdilər. Uşaqların, hər uşağın özünün bir peşə sahibi. Münəccimlər. Münəccim? Bəli. Cavabınız? Münəccim. Münəccim. Yəni, indiki astrolog. Astrologlar, bəli. Hə. O vaxt onlara münəccim deyirlər. Düzdür. Və sonuncu, 9-cu sual, oyun turumuzun sonuncu, 9-cu sualı, bu görüntülü sualdır. Görüntülü. Gəlin, indi monitorda bir fragment izləyək.
Mən indi göz qoydum, gördüm ki, bizim iştirakçılarımız və qonaqlarımız da böyük maraqla izlədilər bu fragmenti. Maraqlıdır, eləmi? Bəli. Bu, Azərbaycan mədəniyyətidir, incəsənətidir. İzlədiyiniz fragment bir baletdəndir. Bu baletin adı nədir və onun bəstəkarı kimdir, musiqinin bəstəkarı kimdir? Vaxt getdi. Asandan asan sual. Çox tanış gəldi, amma heyf ki, ağlım. Tanış gəldi, amma ağlıma heç bir şey gəlmir. Vaxt bitdi Amil və? Köməyə. Əslində, mən istərdim ki, siz özünüz cavab verərdiniz bu suala. Amma yenə bilmirsinizsə, çətinlik çəkirsinizsə, müraciət edə bilərsiniz. Versiyamı deyib daha sonra kömək. Olar. 7 gözəl baletidir məncə. Fikrət Əmirovun 7 gözəl balet. Amma köməkdən istifadə eləmək istəyirəm. Pərvanə Bəşirli. İstifadə eləyin. Pərvanə Bəşirli, Prezident Yanında Dövlət İdarəçilik Akademiyası Fakültəsi 1-ci kurs. Mənim də fikrimcə bu, mən orada Bəhram Gürü gördüm və 7 dənə də qız var idi. Demə bu, Qara Qarayevin 7 gözəl baletidir, mənim fikrimcə. Pərvanə xanım deyir ki, bu Qara Qarayevin 7 gözəl baletidir. Bəli, müəllifi səhv dedim bayaq, Qara Qarayevin 7 gözəl baletidir. Siz Bakı metrosundan istifadə edirsiniz? Bəli. Qara Qarayev stansiyasında qatar daxil olanda ora nə səslənir? Həmin baletdən olan bir parça. 7 gözəl baletindən vals səslənir. Bu 7 gözəl baletidir və onun bəstəkarı Qara Qarayevdir. Düzdür. Çox sağ olun. Amil, təbrik edirəm sizi. Siz finaldasınız. Buyurun. Finalda sizə uğurlar. Görüşürüz. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir, diqqətli olun. Azərbaycanın şimal-şərqində yerləşən bu rayon Dağıstanla həmsərhəddir. Adının Hisar qəbiləsinin adından yarandığı ehtimal olunan bu rayonumuz hansıdır? Vaxt getdi. Elməddin Nuriyev. Birinci oldu, Elməddin cavabınız. Mənim fikrimcə bu Qusar rayonudur. Fikriniz tamamilə doğrudur, bu Qusar rayonudur, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Elməddin Nuriyevdir. Elməddin, buyurun. Elməddin, xoş gördük. Uğurlar arzulayırıq sizə və gəlin sizinlə tanış olaq. Buyurun. Mən Elməddin Nuriyev. 1998-ci ildə Zərdab rayonunda anadan olmuşam. 2015-ci ildə Azərbaycan Dövlət Pedagoji Universitetinə daxil olmuşam. Hal-hazırda həmin universitetdə Tarix-Coğrafiya Fakültəsi üzrə, Coğrafiya Müəllimliyi üzrə davam etdirəm təhsilimi. Maraqlarınız haqqında yoxsa yoxdur? Maraqlarım belə musiqiyə ən çox qulaq asmağı xoşlayıram. Bir də futbol və sonu. Aydın. Coğrafiyanı sevirsiniz? Bəli, sevirəm. Onda gəlin, bizim mövzularımızdan xəbərimiz var yəqin ki, onların biri coğrafiyadır. Buyurun, seçin. Dil və ədəbiyyat mövzusu seçirəm. Elməddin dil və ədəbiyyatı seçdi və biz Elməddindən dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Bu və ya digər predmetin diqqəti çəkən əlamətinə görə başqa bir predmetə bənzədilməsi hansı bədii təsvir vasitəsini yaradır? Vaxt getdi. Vaxt bitdi Elməddin və versiyanız varsa, buyurun. Versiyam yoxdur, kömək götürək sağlıdan. Versiyanız yoxdur, kömək istəyirsiniz. Radik cavab versin. Radik. Radik Cəllov, Azərbaycan Dövlət Pedagoji Universiteti 3-cü kurs. Mənim fikrimcə bu təşbihdir. Təşbih. Təşbih. Yenə bir versiya səsləndi.
Radikal fikrincə bu təşbehdir. Siz nə fikirləşirsiniz? Qəbul edirəm. Qəbul edirsiniz. Təşbeh nə deməkdir? Yəni bənzətmə. Bənzətmə, onu yəni, bilirsiniz. Onu bilirdim. Bəs bu qədər də çətin sual deyil axı. Bu təşbehdir, bənzətmə, düzdür. Çox sağ olun. Növbəti sual. Səməd yenə də bayaqki Qaraqaş, Qaragöz qızı Müşərrəf Kələntərlini çağırdı. Bu cümlədə hansı cümlə üzvünün əlavəsi işlənmişdir? Vaxt getdi. Bu İsa Hüseynovdan bir sitatdır bu cümlə. Əsərindən. Mənim fikrimcə bu tamamlığın əlavəsidir. Tamamlıq. Hansıdır burada tamamlıq? Qızı. Qızı söz. Qaragöz qızı. Əlavə də? Əlavə də Müşərrəf Kələntərlini çağırdı. Düzdür. Müşərrəf Kələntərlini. Üçüncü sual. Həyat və ədəbiyyat, xəlqilik və realizm cəhəsindən Tufanlarda Bərkən Qələm kitablarının müəllifi hansı ədibimizdir? Vaxt getdi. Mən elə bilirim ki, coğrafiyanı seçmişsiniz. Gözlənilməz şəkildə dil və ədəbiyyat. Buyurun Elməkdir, vaxt bitdi və sizin cavabınız varsa. Çox tanınmış, kömək götürəcək. Sovyet dönəmində yaratmış bir yazıcı dərdimizdir. Kömək götürək. Kömək götürürsünüz. Kim? Hikmət cavab versin. Hikmət? Buyurun Hikmət. Məmmədov Hikmət, 1-ci kurs Dövlət Dərəkçiliyi Akademiyası. Mənim fikrimcə bu, Mirzə İbrahimovdur. Hikmətin fikrincə bu, Mirzə İbrahimovdur. Qabul edək. Qabul edirsiniz. Mirzə İbrahimov haqqında belə yüngül də olsa məlumatınız var. Bilin ki, bu kitabların müəllifi və Gələcək Gün romanının yazarı, müəllifi Mirzə İbrahimovdur. Düzdür, təşəkkürlər. Dil və ədəbiyyat mövzusu bitdi, köməkləriniz də bitdi. Belə birinci mövzu idi. Qarşıda iki mövzu, altı sual var. Və kömək yoxdur. Coğrafiya. Coğrafiya. Elmədin coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Elmədin, sual belədir. Bu su anbarı 1964-cü ildə istismara verilib. Qidalanma mənbəyi Xaçın çayıdı. 1,76 kvadrat kilometr olan bu su anbarı hansıdır? Vaxt getdi. Buyurun Elmətdin, vaxt bitdi. Mənim fikrimcə bu Xaçınçay su anbarıdır. Bəli, bu Xaçınçay su anbarıdır, düzdür. Növbəti sual. İllik axını 600 milyon litrə yaxın olan isti su mineral bulağı hansı iqtisadi coğrafi rayonun ərazisində yerləşir? Vaxt getdi. Buyurun. Mənim fikrimcə bu Kəlbəcər Laçın. Kəlbəcər Laçın iqtisadi coğrafi rayonu deyirsiniz. Doğrudur. Və üçüncü sual. Uzunluğu 115 kilometr olan bu çayın mənsəbi Ağgöldür. Adı eyni hecanın iki dəfə təkrarlanmasından alınan bu çay hansıdır? Vaxt getdi. Çayın mənsəbi Ağgül. Adı eyni hecanın iki dəfə təkrarlanmasından alınan bu çay hansıdır? Müzik
Mənim fikrimcə bu tər-tər çaydır. Köməkləriniz yoxdur, təəssüflər olsun ki. Bilirəm. Olsaydı təklif eləyərdim ki, kömək götür. Tər-tər çay deyirsiniz, hə? Qəbul edeyim cavabınızı. Versiyam budur təkcə, bəli. Təkcə versiyanız budur. Qəbul edeyim? Bəli. Qəbul elədim. Ermətin, bu suala siz tər-tər çay deyiniz. Düzdür, tər-tər çayda iki dəfə, eyni heyecanın iki dəfə təkrarlanmasından alınan bir sözdür. Amma uzunluğu 115 km deyil. Mənsəbi də Ağgöl deyil. Mənsəbi Ağgöl olan və uzunluğu 115 km olan çay Qarqar çayıdır. Qarqar çayı. Təəssüf. Üzülmün Elməddin, uğurlar sizə. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. Xəritədə gördüyünüz tünd yaşıl rənglə işarələnmiş hansı inzibati rayonumuzdur? Vaxt getdi. Əli Cəfərov birinci olub. Əli, buyurun sizin cavabınız. Xocavənd rayonu məncə. Səhvdir cavabınız. Vaxt getdi. Rəşid Behbudov birinci olub. Rəşid, buyurun. Mənim fikrimə bu Şuşa şəhəridir. Biz əslində inzibati rayonumuz Şuşa. Bəli. Səhvdir. Şuşa inzibati rayon məncə deyil, bu şəhərdir. Vaxt getdi. Nargilə Əzimova, Nargilə xanım. Xocalı. Bəli, bu Xocalı rayonudur, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Nargilə Əzimovadır. Nargilə xanım, buyurun. Nargilə xanım, xoş gördük. Uğurlar arzulayırıq sizə. Çox sağ olun. Və gəlin tanış olaq, buyurun. Əzmova Nargilə, 1999-cu ildə Qəbələ şəhərində anadan olmuşam. 2016-cı ildə Azərbaycan Respublikasının Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının Politologiya ixtisasına qəbul olmuşam. Hal-hazırda ikinci kurs tələbəsiyim. Ciddi adamsınız, politologsunuz da, gələcəyin politologusunuz. Maraqlarınız bəs? Kitab oxumaq. Hamı gəlib deyir ki, kitab oxumaq, filmlərə baxmaq, musiqiyə qulaq asmaq. Yaxşı. Nargilə xanım, oyun turumuzun qaydaları ilə tanışsınızsa, gəlin birbaşa mövzu seçiminə keçək. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Nargilə dil və ədəbiyyatı seçdi. Biz Nargilə ilə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Nargilə xanım, balıqçılıqdan sözünün başlanğıc forması hansı sözdür? Vaxt getməsin. Balıqçılıq. Balıqçılıq. Düzdür. Niyəsini də izah eləyə bilərsiniz bizə? Başlanğıc forma sonuncu leksik şəkilçi daxil olmaqda köməkçi şəkilçiyə qədər olan hissəsi idi ki, bu da dan köməkçi şəkilçi olduğuna görə. Tamamilə doğrudur. Növbəti sual. Məşədi Qurbanın 5-6 otaqdan ibarət bir mərtəbəli evi vardı. İləs Əfəndiyevdən bir sitatdır. Bu cümlədə miqdar sayılarının hansı məna növü işlənmişdir? Vaxt getdi. Vaxt getdi. Asan sonu dayandıraq. Dayandıraq, dayandıraq. Qeyri-müəyyənlik bildirən miqdar sayı. Tamamilə doğrudur, qeyri-müəyyən. 5-6, yəni müəyyən dəqiq deyil. Ya 5-dir, ya 6-dir. Və üçüncü sual. Bənövşələr başın salsın aşağı, nərgiz olsun gözlərinə sadağa. Gülcəmalın görüb düşsün torpağa, bülbülü gətirsin əfqanə gəlsin. Bu qoşmanın müəllifi kimdir? Bax dayandıra, Qasım Bey Zakir. Tamamilə doğrudur. Adını da deyə bilərsiniz qoşmanın? Gəlsin qoşmaz. Gəlsin qoşmaz. Ədəbiyyatla aranız yaxşıdır, elə mi? Bu, dil və ədəbiyyat mövzusu idi. Üç suala cavab veririz və mövzunu dəyişməliyik. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya.
Nargilə xanım tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Albaniyada feodallar iki qrupa bölünürdü. İri feodal qrupları patriklər adlanırdı. Bəs orta və xırda feodallar necə adlanırdı? Vaxt getdi. Dayandıraq. Bəs indi mən dedim ki, vaxt getsin. Dayandıraq, buyurun. Azadlar. Soruşursunuz məndən. Xeyr. Cavab verirsiniz. Azadlar. Bəli, azadlar, düzdür. Növbəti sual. Bu xanlıq Quba, Bakı, Şəki, Qarabağ xanlıqları və Kür çayı ilə həmsərhəd idi. Bu xanlığı digər xanlıqlardan fərqləndirən cəhət burada iki hakimiyyətliyin mövcud olması idi. Sözü gedən bu xanlıq hansıdır? Şamaxı. Yenə elə bir soruşursunuz məndən, Nargilə xanım. Cavabınız? Şamaxı. Şamaxı xanlığıdır, düzdür. Və üçüncü sual. 1917-ci ilin avqustunda yaradılmış Birlik Təşkilatına kim rəhbərlik edirdi? Vaxt getdi. Köməkdən istifadə eləməyisiniz. Buyurun, bilən varsa özünüz seçin. Pərvanə. Hə? O xanım. O xanım, hansı xanım? Pərvanə. Pərvanə Bəşirli, Prezident yanında Dövlət İdarəçiliyi Akademiyası Hüquqşünaslıq İxtisası 1-ci kurs. Mənim fikrimdə bu, Hənifə Terqulova. Pərvanə xanım deyir ki, bu şəxs Hənifə Terqulovdur. Qəbul edirsiniz. Bəli, bu Hənifə Terqulovdur, düzdür. Hənifə Terqulov. Üçüncü sual idi tarix və etnografiyadan mövzunu bitirdiniz və Nargilə xanım... Ümumi. Nargilə xanım ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Şəkildə gördüyünüz ədviyyat, çörək bişirmə, dənnadı və konserv sənayesində işlədilir. Bu ədviyyatda Xəzər rayonunda eyni adlı qəsəbə də var. Bu ədviyyatın adı nədir? Vaxt getsin. Vaxt getdi. Çox işlənən ədviyyatdır. Bu halların üstünə, cürbəcür şirniyyatların üstünə, un məmulatları üstünə. Yağı da var. Buyurun. Köməkdən. Kömək istəyirsiniz. Buyurun, buyurun. Nargilə xanım kömək istədi. Kim bilən varsa? Fərid Mehdiyev, Mədəniyyət və İncəsənət Universiteti, Kino və Televiziya Fakültəsi 1-ci kurs. Mənim fikrimcə bu, çörək otudur. Çörək otu sizin fikrinizcə belə bir versiya səsləndi. Razılaşırsınız? Razılaşmaq istəmirəm. Bu, ədviyyatla Xəzər rayonunda eyni adlı qəsəbə də var. Nargilə xanım, razılaşırsınız? Razılaşdı. Razılaşdınız. Biz də qəbul elədik. Çörək otu. Əslində, bu ədviyyat, bu ədviyyatın adı qara zirədir. Amma onu çörək otu da adlandırırlar. Ona görə cavabınızı qəbul edirəm. Düzdür. Və növbəti sual ədəbiyyat sualıdır. Sual belədir. Könül alan dünyada dilbər, dilbər. Ki oxuruz hüsnini əzbər, əzbər. Qazi Bürhanəddindən bir sitatdır. Bu nümunədə təkririn hansı növü işlənmişdir? Sual aydın oldu. Vaxt getdi. Buyurun, vaxt bitdi, sizin cavabınız. Bu nümunədə təkririn hansı növü işlənmişdir? Buyurun.
Kəndin ağam dünyada dilbər, dilbər ki, oxuru, süzünü, əzbər, əzbər. Buyurun. Cevab versiyanız. Cevab versiyanız yoxdur. Çox təəssüf. Bu epiforadır. Tanış idi sizə bu termin, epifora. Bax, bu o idi. Çox təəssüf. Təkrarlar əvvəldə işlənirsə? Anafor olur. Bax, bilirsiniz axı. Sonda işlənirsə epifora deyilir. Çox sağ olun. Üzülməyin. Sadəcə olaraq bir yarışmadır, bir oyundur. Sizə uğurlar arzulayırıq. Buyurun. Hörmətli tamaşaçılar, beləliklə iki finalçımızla biz keçid alırıq final turumuza. Final. Əziz tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında iki intellektualımız, iki finalçımız var. Amil Cəfər Quliyev və Tural Yunisli. Əziz finalçılarımız, finala gəlib çatmağınız münasibəti ilə təbrik edirik sizi və hər birinizə uğurlar arzulayırıq. Final turumuzun qaydaları seçim turumuzun qaydaları ilə eynidir. Yəni, mən final sualını səsləndirəcəm, vaxt getdi deyəcəm, səs səslənəcək və səsdən sonra siz düymələri basacaqsınız. Və kim daha çevik olsa, o cavab verəcək. Şərtlər məncə aydındır. Aydındırsa, diqqətli olun, final sualı səslənir. Bu final sualı səsli sualdır, musiqili sualdır. Gəlin, dinləyək. Dinlədiyiniz musiqi Azərbaycan milli rəqslərindən birinə aiddir. İfa tərzi aram, süzgün olan bu rəqsi əsasən yaşlı insanlar oynayırlar. Rəqsin adı Azərbaycanda əsasən yaz qabağı, xüsusən də bayram qabağı günlərdə uşaq və gənclər arasında geniş şəkildə oynanılan qədim oyunlarından birinin adı ilə eynidir. Bu gözəl rəqs hansıdır? Vaxt getdi. Amil Cəfər Quliyev birinci olub. Buyurun. Aşıq rəqsi, aşıq-aşıq rəqsi. Aşıq rəqsi. Səhvdir cavabınız. Aşıq rəqsi yoxdur, deyəsən, belə bir rəqs. Duraldan soruşaq. Siz heç cəhd eləmədiniz. Sizin versiyanız var idi? Uzun dəriyə oxşatdım. Musiqisi oxşayır, amma bu o deyil. Bu, o deyil. Səhvdir, sizin də cavabınız səhvdir. Ənzəli oyunu eşitmişsiniz. Bu da Novruzda uşaqlar qacıb atlanır, tullanırlar, yardımıza düşüb. Bu da ənzəli rəqsidir, ənzəli rəqsi. Təəssüf. Amma bilin bundan sonra ki, bu ənzəli rəqsidir. Biz də növbəti final sualına getiririk. Sual belədir. Təbrizdə doğulan bu şair 1575-1656-cı illərdə yaşamışdı. Şairin dövrümüzə şeirlər divanını gəlib çatmışdı. Bu divanı şair özü Vəsilətül Vəsail adlandırmışdı. Şairi ən çox şöhrətləndirən isə onun Vərqa və Gülşah payaması olmuşdu. Bu şair kimdi? Vaxt getdi. Heç birinizdə versiya yoxdur, mən nərə başa düşdüm, yoxsa? Belə gördüm ki, siz tərəddüd elədiniz, amma sonra düyməni bastınız. Yəni, Amil. Buyurun. Məsihi Təbrizi. Ha? Məsihi Təbrizi. Məsihi Təbrizi. Kimdir Məsihi Təbrizi? Yəni, onun haqqında məlumat verə bilərsiniz. Mikrofon.
Dərsimizdə onun haqqında məlumat çox qısaydı. Əsasən onun yaşadığı illərdən, illər yəni bilirdim əslində hansı şəhərə aiddir. Bəlkə də Məsih idi, səhv də ola bilər əslində. Mən zaman Məsih Təbriz olmalı idi. Məsih Təbrizi deyirsiniz? 1575 min olsun. Tural, siz heç əhd eləmədiniz? Ha? Ədəbiyyatdır? Ha. Bilmirsiniz. Amma ənzəlini tapa bilərdiniz, ənzəli rəqsində. Bu şair haqqında həqiqətən kitabda məlumat çox azdır. Yaddaşınıza təşəkkür eləməlisiniz ki, bu illəri yaxşı həkk olunub sizin yaddaşınıza və bu həqiqətən də Məsih Təbrizidir, düzdür. Əziz tamaşaçılar, bugünkü yarışmamızın qalibi Amil Cəfər Quliyevdir. Amil, buyurun. Təbrik edirəm sizi, Amil. Təbrik edirəm. Doğrudan da çox maraqlı final turumuz oldu və bu şairin deməli, yaşadığı illəri ilə siz bu suala cavab verə bildiniz. Amma bu yenə də bayaq dediyim kimi yaddaşınıza təşəkkür eləməlisiniz və əslində, hər ikiniz çox gözəl oyun nümayiş elətdirdiniz. Həm Tural, həm də siz. Alqışlar düşür ikinizə də. Amma oyun turumuzda, bilirsiniz də, çeviklik də lazımdır, bilik lazımdır və bugün siz qalib gəldiniz. Sizin hədiyələrinizi təqdim eləmək istəyirəm sizə. Mən Azərbaycanlı Emincilik Dalı oyununun qalibi, Gənclər və İdman Nazirliyinin hədiyəsidir. Nə olub ki, isə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi. Və bugünkü yarışmamızın qalibi kimi siz ilin qalibi adı uğrunda mübarizə aparacaqsınız. Uğurlar arzulayırıq sizə və ürək sözlərinizi eşitmək istərdik. Buyurun. Mən əvvəlcə ilk olaraq burada mənə kömək etmək üçün gəlmiş öz qrup yoldaşlarıma çox dərin təşəkkür edirəm. Yəni, qalib gəlməyimdə onların da rolu çox böyük oldu. Hər üçünə, Mahirə, Pərvaniyə və Hikmətin hər üçünə çox öz minnətdarlığımı bildirirəm və daha sonra öz valideynimə, anama çox təşəkkür edirəm ki, mənim çünki uğurlarımın arxasında o dayanır. Yəni, mən bütün hər şeyimi ona borçluyam, ona buradan təşəkkür edirəm və daha sonra isə mənə əziyyət keçmiş bütün müəllimlərimin, başda hazırlıq müəllimlərim olmaqla hər birinə öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Biz də sizi təbrik edirik və qarşıdakı oyunlarda görüşənə dək. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, daha bir bilik, zəka, çeviklik savaşımız sona çatdı. Bugün də intellektuallarımız mübarizə apararaq məharətlərini göstərməyə çalışdılar. Bir həqiqət var ki, insan nə qədər çox çalışarsa, uğura bir o qədər yaxınlaşmış olar. Çalışaq, oxuyaq, biliklərimizi artıraq və əlbəttə ki, Azərbaycanımızı tanıyaq və tanıdaq. Bugünlük bu qədər. Gələn həftə görüşənə dək. Hələlik.